Atam 4 yaşında rəhmətə getdi və anam məni saxlamağa imkanı olmadığı üçün 7 yaşında internat məktəbində qoyduqdan sonra məni zülmətli günlərim başladı. Oradakı tərbiyyəçi çox qəddar olduğundan bizi hər gün döyürdü, yerli yersiz söyürdü və küncdə saxlayırdı. Dəcəllik etdiyimizdə isə bizə yemək xanarı aparmır və bunun nəticəsində isə bəzən günlərlə aç qalmadıq. Mənim üçün çox ağır idi. Böyük oğlanım, 17 yaşım var. Ancaq hələ də həmin çətin günləri unutmamışam. Bu zalim dünyada doğulmuşam mən. Bir internat məktəbində böyümüşəm. Mənim bəxtim qara, talihim qara. Zülmətlər içində yol gedirəm mən. İşıqlı sabahım açılar bir gün. Xoşbəxt olacağam bəlkə də bir gün.